Ağsu Dövlət Yol Polisi əməkdaşları sürücünü hüquq olmadı. Sərxoş vəziyyətdə avtomobil idarə edən Rafiq Umudovla narkotik qəbul edərək sükan arxasında əyləşən Fərəz İskəndərzadəni saxlayıblar. Daxilişlər Nazirliyinin məlumatına görə saxlanılan zaman Rafiq Umudov polis əməkdaşlarının tələbinə məhəl qoymadan ictimai sayışı pozub. Hər iki sürücü barəsində protokol tərtib edilib. Rafiq Umudov 30 sütkə həbs edilib. Fərəz İskəndərzadə isə sürücülü hüquqi bir il müddətinə məhdudlaşdırılıb. Onun barəsində intizam tədbiri görülüb. Salam Təşmov, Bugün TV.